Düz danışan adam ol. Kəsəblərin sakit olsun. Yalan stres yaradır adamda. Yalancı adamlar həmişə qorxuş və yalanı üzə çıxar. Stresdən qaçmaq üçün bu hədəfdir də bir. Bəzi adamlar var. Az sayda adamlar var ki, bundan bəzi yaxşı işlər görürlər, bəzi işləri düzəldirlər. İkinci dərəcə, yaxşı adam ol ki, pis olsan Allah belindən vurar. Bu ikinci mərhələ, ikinci dərəcə. Birincidə Allah yox idi, ikincidə Allah var. Mənfəət də var, amma bir dənə fərq budur ki, Allah da əlavə olundu. Mənfəət üçündür yenə də, amma Allah, Allahdan istəyir bu mənfəəti. Məsələn, Allah deyir ki, heç-heçə zülm eləmə, yoxsa zülmün cəzası var. Tövbə də eləsən, kiməsə zülm eləmsənsə, dünyada cəzasını görəcəksən. Məsələn, sən bir ürəyin sındırmışsansa, tövbə eləyəsən, Allah səni bağışlayar, amma o ürəyə sınmışsa, onun haradasa sənə toxunacaq bu. Sən atoğu narazı salmışsan, cavan oğlansan özündən, sənin ömrün qısalacaq. Sonra tövbə eləyəcəksən, Allah səni bağışlayacaq, amma tez aparacaq. Axı, mən namaz, gecə namazın hamısını əvəzin verəcəm, bağışlandın, tövbə elədin, amma o işi ki görmüşdün, tez getməlisən də, neyini, cənnətə aparacam səni. Çünki tövbə eləmişsən, atan da halallıq verib, bağışlayıb, amma o ürəyinə ki zərbə vurmuşdun, o qalıb, axı, onun sən nəticəsi budur ki, sənin ömrün qısalacaq, ömrün azalacaq. Bəzi adamlar var, belə şeylərdən qorxur, yaxşı işlər görür. Burada da mənfəət var birinci kimi, amma Allah da var. Allahla əlaqələndirirsən mənfəəti. Sədəqə versin, 70 bəladan uzaq olursun. Verir ki, 70 bəladan uzaq olsun. Bu məşhur bir anekdot var, lətifə var, deyir, nəzir qutusuna pul atır, keçəndə maşın vurur, onu yıxılır. Yıxılır, baxır, görür, bir də pul atmaq istəyir, deyir, işləmir, onu atma. O işləmir. O işlədiyinə görə pul atır. Ona mənfəəti var, Allahla əlaqələndirir və bunun üçün hansı işlərini düzəldir. Yaxşı adam olur müəyyən həddə. Amma nə üçün? Allah dünyasını versin bunun üçün. Bunlar da biraz kiçik adamlardır. Başqalarına kömək elə, sənə kömək eləsin. Belə şuarlar var. Necə idi ki, işləyirik, yesinlər. Belə-belə şuarlar var, işləsinlər, yeyinəm, belə şeylər. O Sovet dövründə də var idi belə şuarlar. Başqalarına kömək elə ki, o qədər mənfəət pərəstdir ki, yaxşı işə vadar eləmək üçün mütləq bir mənfəət qoymalısın ortaya ki, bunu vadar eləyəsən buna. Bir kitabda oxuyurdum o gün, yaxşı söz idi. Deyir, mərd adam, gözəl sözdür bu. Deyirdi ki, mərd adam 100 dənə yıxılanın əlindən tutub qaldırar, amma bir dəfə özü yıxılanda heç kəsdən gözləməz gəlib əlindən tutsunlar. Mərd adam. Bu qədər incililər var cəmiyyətdə. Ondan küsür, bu bundan küsür. Bilirsiniz nədəndir bu? Bu bütpərəstlikdəndir, şirkdəndir. İncimək olmaz, bilirsiniz, inciməyin içində şirk var. Sən Allahdan qeyri kimdənsə intizarın olmamalıdır ümumiyyətlə. Eləsə lap yaxşı. İnciməyin hamısını araşdırırsan, adam inciməz var ümumiyyətlə. Uman yerdən küsərlər, umma heç kəsdən ki, küsməyəsən. Yox, uman yerdən küsər, umma da umma. Allah deyir, umma, intizarın məndən başqasındandırsa bu şirkdir. Şirk belə şirk, şirk təkcə bu deyil. Bütü qoyub qabağa ibadət eləyəsən. Kimsə kimdənsə incirsə, inciliyini araşdır, görəcəksən ki, orada bir gözlənti var, intizar var. Allahdan qeyrisindən intizar da şirkdir. Deyə bilərsən, insan axı emosionaldır, təbii deyil. Emosionaldır, emosiyasını düz yönətsin. Düzgün istiqamətləndirsin. Gözləntidə olmasın heç kəsdə. Mən buna baxı, əlimin duzu yoxdur. Mən hamıya belə elədim, axırda bir dəfə özüm yıxıldım. Heç bir zərrə gözlən, mərd adamsansa, yenə sonra özün qalx ayağa, Allahın kömək, yenə başda yıxılanları durğuzmağa təzdən, əlindən tutub qaldı. Buna deyərin, mərd adamdır bu. 1000 dəfə ayağa qaldır, bir dəfə yıxıl, heç kəs sənə yaxın düşməsin, heç kəs sən incimə, dur ayağa, Allah kömək eləsin, kimisə vəsilə eləsin, durğusun sən ayağa, sonra davam elə yenə yıxılanların əlindən tutmağa. Valla budur, yol budur, həyatın qaydası, qanunu belədir. Bu oldu insan həyatı.
Yoxsa ki, yaxşılıq eləyin, sizə də yaxşılıq eləsinlər. Bu adam həyatıdır, bu insan həyatıdır, bəziləri belədir. Allah da belə danışır da, hər cür adam var axı. Ona görə Quranda hər cür danışır. Biri belə, biri elə, hərəsinin dərəcəsi var. Allah da hərə öz dilində danışır ki, hər öz payını götürsün Quranla, öz dərəcəsində. Birinci dərəcə nə idi? Yaxşı adam ol ki, sənə də qarşı yaxşı olsunlar. Allah olmasa da bu qaydadır. İkincisi, yaxşı ol ki, Allah dünyada sənə mükafatı versin. Bu da mənfəətpərəstlikdir, amma dünya mükafatına görə. Üçüncü dərəcə. Üçüncü dərəcədə yenə də mənfəətə görədir, amma qiyamətdəki mənfəətə görə. Bu işi gör ki, cənnətə gedəsən, bu işi görmə ki, cəhənnəmə getməyəsən. Burada da mənfəət var, amma səviyyəsi yuxarıdır. Bu qiyamət mənfəətidir. Bəzilər də var, bunu da deyimək sizə. Qıraqdan deyək ki, bu nə dindarlıqdır, cənnətə görə ibadət eləyəcək cəhənnəmdən. Belə deyir, amma bir dənə balaca dünya mənfəəti üçün özünü öldürür ha dünyada. Bu indi bu dinə gəlib çatanda, bunu, hələ sən gəl bir addım at, cəmaata göstər ki, mən mənfəətsiz ibadət edirəm. Çünki bu da bir dərəcədir də, gəlib buradan çatıb ki, heç olmasa pərdə arxasında bir mənfəət çatacaq, ona görə nəsə eləyir. Bu da aşağı dərəcədir. Bunu ələl-əssalam deyəndə, hə, deyir ki, mən nə cənnət üçün, nə sənə ibadət edirəm, nə cəhənnəm qorxusundan. Bunu da yapışır da, çünki özü elə deyil axı. Bir arif deyir de ki, bir ibadət ki, qadın üçün olacaq huri üçün, dünya qadını ya ahirət fərq eləməz. O, onun dilindən səslənəndə, bəli, söz çəkisi çox olur. Bəzilər elə dava edir ki, sanki mənfəət üçün özü istəyiləməyib. Buna bax, cənnət üçün ibadət edirlər, zəng edirlər, filan qədər xeyrun, va qaça-qaça gedir, nə oldu qaçdın, getdin. Cəmaat ibadət edir hansı gələcəkdəki mənfəət üçün, sənə bir kəlmə işıq ipucu görən kimi qaça-qaça gedirsən. Sən nə haqqın var ki, məsələ, irad tutasan, danışasan bu məsələdə? Bəziləri özünü tərbiyə edir, amma cənnət şövqündən və cəhənnəm qorxusundan. Bu bir qədər yüksək məqamdır. Amma yenə də insana layiq hədəf deyil. Axırıncı məqam, ondan da yüksək, ondan da yüksək. Mənə yazdılar, işləyiblər, yemişik, işləyirik, yesinlər. Buyur. Gözəl bir şuardır da bu. Bu ilə adamlar işləyəcək, deməsən ki, işləyiblər, yemişik, biz də işləyək, kimsə yesin sonra. Ondan da yüksək hədəf. Ondan da yüksək hədəf ki, gənclər hazır olar bu hədəf üçün çalışmağa. O hədəf budur ki, həmin o müharibədə deyirək ki, görürdü, ucalığı görürdü. Sən qorxmaya demə, cavandır hələ. Yox, cavan əksinə böyük bir şey istəyir. Onu xarab eləmək, kiçik, cılız məqsədlərlə. Bu nədir? Deyir, sənin həyatında sənə qarşılıq bir varlıq var, o da Allahdır. Ondan aşağı heç nə sənə layiq deyil. Danışanda adam, görsən artıq güc gəlir insana. Gör, hara qaldırır adamı. Deyir, sən o qədər yüksəksən ki, Allahdan başqa nəyi qazansan azdır. O ucalığa can at. Cavana da denən ucalıq dərhal hərəkətə gəlir. Düzgün desən. Ölü bir irfanı nəzəriyyə kimi yox. Təsbih götürün, zikr eləyin. Allah sizi sevsin. Belə yox. Onun intonasiyası da fərqli olsun. Sizi ucalığa dəvət edirəm. Varlığın qaynağı olan Allah deyir ki, sənin mükafatın mənəm. Sən məndən aşağı heç nəyə layiq deyilsən. Gəl mənə tərəf, mənə tərəf gəl. Gəl mənim eşqimlə yaşa. Bu dördüncü yolu tutanda üçü də təmin olunur, ha, maraqlıdır. Mənfəətlər damsı gəlir, ha, sənə tərəf. Bu dördüncü yolu tutanın əlindən mənfəətlər çıxmır, ha. Əksinə artıqlaması ilə gəlir. Maraqlısı budur. Mənfəəti düşünməyəndə daha çox mənfəət qazanırsan, maraqlısı budur. Bu yolun gözəlliyi budur. Hər şeyi qoy qurağa, dinən mən ucalığa, o qüdrətin cazibəsinə tərəf hərəkət edirəm. Bunun üçün nə de söz hazıram eləməyə? Getdiyicə də bütün mənfəətlər sənə tərəf gəlir. Böyük hədəf müəyyən eləyəndə. Əllədinə iza əsabətum musibətun, Quran buyurur. Əllədinə iza əsabətum musibətun, qalu inna lillah və inna iləyhi raciun. O kəslər ki, onlara bir müsibət üz verəndə belə deyərlər, biz Allahınıq. Allaha məxsusuq və ona tərəf qayıdacaq.
Sual verirəm. Adama müsibət üz verəndə niyə səbr eləsin? Bir, həmin o dörd bölgü ilə gedək təzdən. Bir, buna görə ki, səbr eləsəm, eləməsəm həyatım xarab olacaq. Zəifləyəcəm, enerjimi itirəcəm, uğurdan məhrum olacaq. Məcburam ki, da gedən getdi də, eyb yoxdur. Bu bir. İkincisi, səbr eləyim ki, Allah bundan üstün nemət versin dünyada mənə.